Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ötən gecə yol nəqliyyat hadisəsi zamanı xəsarət alan vəkil Şəfiqə Nağıyevanın qəzadan əvvəlki görüntüləri yayılıb. Olay yazır ki, bununla bağlı müğənni Şəbnəm Tovuzlu paylaşım edib. O, Nağıyevanın prodüser Tarix Əliyevin ad günündə rəqs etdiyi anları izləyiciləri ilə bölüşüb. Həmin görüntüləri buradan izləyə bilərsiniz.